dünya benzinle işleyen avtomobillerin sonuna yaxınlaşır ve bugün güneş enerjisiyle işleyen avtomobiller günümüzün reallığıdır. Avstraliyada təşkil olunan tədbirdə müxtəlif ölkələrdən olan komandalar özlərinin hazırladıkları avtomobilleri təqdim ediblər. Mütəxəssislərin fikrincə güneş enerjisiyle işleyen avtomobiller gələcəkdə digər nəqliyyat vasitələriyle rəqabət apara bilər. Avstraliyanın şimalından cənubuna qədər. Güneş enerjisi ilə işləyən avtomobillər Bridgestone World Solar Challenge çərçivəsində 3000 kilometrlik yolu qət etməlidirlər. Hesab edirəm ki, tədbirə maraq ilk günlərdəki qədərdir. Niyə hələ də güneş avtomobilləri üzərində işləyirik? Çünki effektliyin daha da artırılması cəhdləri heç vaxt tükənmir. Güneş panelleri ilə işləyən avtomobillərin inkişafını təşviq edən tədbir 2 ildən bir keçirilir. Potensialını sərgiləmək üçün müraciət edənlərin sırasında çox iddialı universitet komandaları da var. Müxtəlif ölkələri təmsil edən iştirakçıların təqdim etdiyi modellər qızmar günəş, yüksək temperatur kimi ekstremal şəraitdə sınağa çəkilir. Bizim avtomobildə kondisioner yoxdur. İçəridəki temperaturun çöldəkindən təxminən 10 dərəcə yüksək olduğunu düşünürük. Bununla belə avtomobilin içindəykən bütün diqqətin prosesə cəlb olunduğundan o istiliyi hiss etmirsən. Bridgestone World Solar Challenge rəsmi olaraq yarış sayılmasa da, hər bir iştirakçı marşrutu digərlərindən tez başa vurmağa can atır. Beynəlxalq tədbirin tarixçəsi də maraqlıdır. 1982-ci ildə iki ixtiraçı günəş enerjisi ilə işləyən avtomobillə ilk dəfə Avstraliyanın şimalından cənubuna səfər etməyə hədəfləyiblər. Onlar bu məqsədlərdə nail olublar. İxtiraçıların uğuru 5 il sonra tədbirin təşkil edilməsinə zəmin yaradıb. Güneş enerjisi ilə işləyən avtomobillər gələcəkdə digər nəqliyyat vasitələri ilə rəqabət apara biləcəklər. Görünən odur ki, dünya bu istiqamətdə irəliləyir. Hələlik isə bu tip avtomobillərin potensialı sınaqlarda nümayiş etdirilir.